20 yanvar faciəsi bir çoxlarının həyatında öz dərin izlərini qoyub. Ağstafa rayonunun Səmənvurğun qəsəbəsinin sakini Habil Əzizov öz doğum günündə 1990-cı ilin yanvarın 19-dan 20-sinə keçən gecə Bakıda törədilən qətliamlarda həlak olub. 22 yaşında azadlıq uğrunda şəhid olan gəncin ölümündən düz 30 il ötür. Habil Əzizov 1968-ci ilin yanvarın 19-da Ağstafa rayonunun Səmədvurğun qəsəbəsində anadan olub. 22 il sonra elə həmin tarixdə Bakıda Sovet ordusunun həyata keçirdiyi silahlı qırğın zamanı şəhidliyi zirvəsinə yüksəlib. Habil kənddə zəhmətkeş bir ailədə böyüyüb. İqtisadiyyat Universitetinin tələbəsi olsa da, ali təhsilini başa çatdıra bilməyib. 1990-cı ilin yanvarında 3-cü kursun imtahanlarını verən Habilin valideynləri doğum gününü birgə qeyd etmək üçün onu rayonda gözləyirdilər. Həm də böyük qardaşının yanvarın 20-sində nişan günü idi. Lakin Habil evə gəlməyi də tələsmədi. Yanvarın 19-u gecə baş verən hadisələrə biganə qala bilməyərək, küçədəki tələbə yoldaşları ilə birgə əliyalın insanlara qoşularaq şəhid oldu. Şəhidin anası deyir ki, həmin gün zaçot imtihanını verib gəldiyi günü zaçotnikində həmin günün qiyməti yazılıb. Xalq Təsərrüfatı İnstitutunun 3-cü kursunda oxuyurdu. Salyanski kazarmanın yanında olurdular. Görür, şəhərdə güllə baran, qiyamət bu da çıxıb eşiyə görsün ki, nədir? Ayaq yalın nəfərlərlə əl-ələ tutub, çıxıblar ki, bəlkə də dayana bunlara yazıqları gələ saxlaya, o da tank üstlərindən keçib öldürüb. Habilin vətənsevər övlad olduğunu və onun daima kənd sakinləri tərəfindən sevildiyini deyir. Təhsil aldığı qəsəbədəki orta məktəbdə də şəhidlik zirvəsinə yüksələn Habilin adını daşıyır. Qəsəbənin qəbristanlığında dəfn olunan Habili hər il ailəsi ilə birgə bütün Ağstafa sakinləri ziyarət edir. Bugün onun həm doğum, həm də şəhidlik zirvəsinə yüksəldiyi gündür. 30 il keçməsinə baxmayaraq, 22 yaşlı Habil azadlığı vətənini qanı hesabına gətirənlərdən biri olaraq bundan sonra da qəhrəman kimi xatırlanacaq. Mən Əzizova Zinayə Məhəmməd qızı, Əzizov Habilin maması. Habil 1990-cı ildə şəhid olur. Özü 1968-ci il yanvarın 19-dan 20-sinə keçən gecə anadan olur. Habil Bakıya institut da oxuyurdu Xalq Təsərrüfat İnstitutunun 3-cü kursunda. Qiyabi sessiya imtihanına getmişdi. Orada zaçot verib qaydanda bu hadisə onun başına gəlib. Zəng elədilər, telefonlar dayandı, işləmədi. Poçta telegrama gəldi, getdi. Atası rəhmətli getdi. Dedilər ki, sənin oğlun ölüb, öldürüblər. Biz dedik, bizim düşmənimiz yoxdur, onu kim öldürə bilər? Dedilər, şəhərə Rus ordusu gəlir. Buradan yoldaşım öz maşınla getdi bir-iki nəfər adamla oraya şəhərə çatanda onları da cəriyəyə düzüb güllələmək istəyirmişlər. Ki, nəyə gəlibsiz, niyə gəlibsiz? Bir təhər gedib çıxıblar oraya, Habilə təzə polivir zad alıb geyindirib göndərmişdik. Sessiya imtihanına getmişdi. Oraya gedəndə əmsi deyib ki, ayın 19-da Habilin anadan olan günüdür. Stol açıbmış, baldızımın oğlu Azər də yandıymış. Əmsindən icazə alıblar ki, gedək. Xan oğlanı da çağırıq, qrup yoldaşına. Bunlar gedəndə xanoqların çağırmağı əmsi deyib, ay bala, yaman şəhərdə güllə boran səsi gəlir. Deyib, əmi, budur burdaş olur, Salyanski kazarmanın yanında. Bunlar Salyanski kazarmanın yanına gedəndə üzlərini ışıq salıblar, əvvəlcə tüstü boran uşaq bir-birindən aralanıb. Aralananda Habil yox, yanındakı oğlan lük aralanıb, lüka düşüb. Ancaq Habilin üstündən tank keçibdi. Sonra onu bir zülüm bəla ilə tapdı atası. O vaxtı deyirdilər, elə bunlar xalq düşmənidir. Sonra bizim ulu öndərimiz Heydar Əliyev gələndən sonra bu uşaqlara qəhrəman adı verildi, adları ucaldı. Bir təhəri oradan skoru tutub gətirdilər. Gətirdilər öz kəndimizə, öz kəndimizin qəbirsəmiyində dəfn elədilər millətinə. Rayonla, camaatla. Bil Habilin 30 ilidir.
Yaşı da 52 yaşı tamam olur. Belə xatırlayıram. Amma məndən ötəri elə bilirəm, Habil evdən 3 aydır çıxıb. 30 ildir döyüş. Gözləyirəm hər səhər, deyirəm, bəlkə bugün bu iz gələndə düşər. Sabah bu iz gələndə düşər. Bu minvalla 30 ili keçirmişəm. Qış sessiyasına getmişdi. Xalq təsərrüfat institutunun 3-cü kursunda oxuyurdu. Ona görə əskəriyə getdi, gəldi, məktəbin institutunu davam eləməkdən ötəri Bakıya getmişdi. Oris imtihan verməyə. Həmin günü də Zaçotnikində qiymət alıb çıxmışdı. Habilin poezi evə qayıtmaq biletinə qədər cibində idi. Çünki böyük qardaşına biz nişan aparasıydıq, onu gözləyirdik. O da elə oldu, Habilin özü yox, tabutu gəldi.